Ürəkli bir əliliyin da. Bəlkə əmə oğlu saç girib baxıcı gedib, əmə oğlu adın sadın şey deyil. Lap başda eləyəcəm. Hə, orada. Ya, əmə oğlu yerin məlum. Başqadan, başqadan. Bu YouTube-a qoyacaq, orada girib baxar yerin deyərsən, özə. Tural xəyalasa da bir ürək sözün zadın var. Buna deyim, xəyalı ürək sözün var. Qardaş abi sözün zadın yoxdur. Yox, bu çox danışan.